Salam, analitik verilişdə hər birinizi xoş gördük. Bu həftə üzrə ölkədə baş verən siyasi proseslərdən, həmçinin regionda baş verən hadisələrdən danışırıq. Qısa bir təhlillə region daxili proseslərin səyahətinə çıxırıq. Başlayaq Rusiyadan. Rusiya regionda bütün prosesləri həmişəki kimi qızışdırmaqda maraqlıdır. Vladimir Putin Azərbaycana nəyə görə gəlmişdi? İki ölkənin hərbi texniki əməkdaşlığı məsələni növbəti dəfə bu sualı verməyə vadar edir. Azərbaycan MDB-nin hərbi ittifaqı olan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının tam hüquqlu üzvü olmağa hazırlaşmırmı? Ən azı ona görə ki, Rusiya silahını dünya qiymətləri ilə deyil, hazırda Ermənistanın etdiyi kimi Rusiya daxili qiymətlərlə ala bilmək üçün. Putinin bu məsələ ilə bağlı mövqeyi hələlik tam məlum deyil. Ola bilsin ki, bu cür sövdələşmənin mümkünlüyünü düşünüb daşınmaq üçün fasilə götürüb. Analitiklər hesab edir ki, hazırki vəziyyətdə çox şey Ermənistanın yeni lideri Nikol Paşinyanın siyasətindən asılı olacaq. Əgər o əvvəlki tək Ermənistanı Moskvanın nüfuz orbitindən çıxarmağa çalışarsa və Avropa İttifaqı ilə NATO istiqamətində yaxınlaşma kursunu davam etdirərsə, Moskva hadisələrin bu cür inkişafından heç də xoşxalı olmayacaq. Bu zaman Ermənistanı Azərbaycanın işğal edilmiş rayonlarından çıxarmaq hesabına Paşinyanın gözdən salınması planı meydana çıxır. Təbii ki, Ermənistanın cəbhədəki məğlubiyyəti Yerevanda narazılıq partlayışına səbəb olacaq və bu halda Paşinyan ölkədən qaçmağa məcbur qalacaq. Eyni hadisə 1993-cü ilin iyununda Azərbaycanlı lider Əbülfəz Elçibəyin başına gəlmişdi. Lakin Ermənistanın hazırki rəhbərliyi hadisələrin bu cür inkişafının riskini anlayır və buna görə də Moskva ilə dostluq münasibətlərini qoruyub saxlamağa çalışır. Və eyni zamanda addım-addım Avropa İttifaqı və NATO ölkələri ilə yaxınlaşmaqda davam edir. Ukraynanın didərgin keçmiş prezidenti Viktor Yanukoviç də təxminən bu cür iki vektorlu siyasət yürüdürdü. Bunun nə ilə başa çatdığını hamı gördü. Ölkə vətəndaş münaqişəsi alovunda yandı. Bunu da daha çox vətəndaş müharibəsi adlandırmaq olardı. Elə bu vaxt Yerevan qısqancılıqla Putinin Bakıya səfərini izləyir və Əliyevlə Rusiya prezidentinin pərdə arxası danışıqlarının yekunlarını öyrənməyə can atır. Nikol Paşinyan sentyabrın 8-də Putinlə danışıqlar aparıb və onu Yerevana rəsmi səfərə dəvət edib. Kremlin bu səfərin dəqiq tarixini bildirməyə söz verib. İndi əsas səbəblərdən biri də Nikol Paşinyanın özü ilə yanaşı 6 qubernator və nazirlərin istefaya göndərəcəyini bildirməsidir. Bu addımı atmaqda Paşinyanı nə vadar edə bilərdi? İndi bütün gözlər Ermənistanda baş verən proseslərə yönəlib. Çox ekspert düşünür ki, bu növbəti bir oyundur və bununla Paşinyanın müəyyən qüvvələrə mesaj vermək istəyi var. Təkcə Paşinyanın yox, həm də Paşinyanı idarə edən dairələri. Burada növbəti amil də ola bilər. Paşinyan Rusiyaya tərəf əyilməyə cəhd eləsin. Bununla da Ermənistanda xalq tərəfindən hakimiyyətə gətirildiyi kimi də geri göndərilə bilər. Ancaq bu ehtimal daha azdır. Əgər Rusiya Ermənistanda hakimiyyətini qura bilməyəcəksə, bu dəfə Türkiyəyə müdaxilələri də qaçılmazdır. Odur ki, Rusiyanın gündəliyində duran əsas məsələ regionda gücə çevrilmək, nəzarətdə saxlamaq və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı prosesini həyata keçirməkdir. Beləliklə, mürəkkəb geosiyasi oyunda stavkalar qoyulub. Hələlik, mövcud vəziyyətin kəskin dəyişikliyi gözlənilmir. Lakin, Bakı-Qarabağın ətrafındakı 5 rayonun nəzarəti altında qaytarılması ümid etdiyini deyir. Bu yaxınlarda Bakıda Azərbaycan və Türkiyə qoşunlarının bircə marşı, iki ölkənin hərbi aviasiyasının bircə manevrləri. Bütün bunlar münaqişə zonasında hərbi əməliyyatların bərpasının istisna edilmədiyini göstərmək üçündür. Hərbi mövzudan və Dağlıq Qarabağ problemlərindən savayı Putinlə Əliyev Bakıda iqtisadi inteqrasiya məsələlərinə də toxunublar. Konkret olaraq, bircə infrastruktur nəqliyyat layihələri üzərində iş barədə bəyanatlar verilib. Şimal, Cənub, İran, Azərbaycan, Rusiya beynəlxalq nəqliyyat dəhlizinin yaradılması üzərində iş gedir. Bu da Avropa və Asiya bazarlarının yaxınlaşdırılması məqsədini güdür.